Moskva Dövlət Universitetinin botanika bağında Qarabağın rəmzi olan xarı bülbül gülü əkilib. Botanika bağının direktoru Aleksey Riteyum və Heydər Əliyev Fondunun vitse prezidenti Rusiya-Azərbaycanlı Gənclər Birliyinin sədri Leyla Əliyevanın təşəbbüsü ilə botanika bağına 6 ədəd xarı bülbül gülünün hədiyə edildiyi bildirilib. Это замечательный, уникальный орхидея, символ Карабаха. Xarı bülbül unikal orxideyadır. Qarabağın simvoludur. Bu Rusiya-Azərbaycanlı Gənclər Birliyi tərəfindən botanika bağına ilk hədiyə deyil. Biz uzun müddətdir ki, Rusiya-Azərbaycanlı Gənclər Birliyi ilə əməkdaşlıq edirik. Xarı bülbül subtropik iqlimə uyğun gül olduğu üçün onu açıq həyətdə deyil, bu gülün iqliminə uyğun olan oranjeriyada əkdik. Gələn ilin ilk aprel ayında bizim bağın ziyarətçiləri xarı bülbül gülünü görə biləcəklər. Bu hər bir Azərbaycanlı üçün əziz bir güldür və Qarabağın simvoludur. Ümid edirəm ki, tez bir zamanda paytaxt sakinləri, Moskva şəhərinin qonaqları və sakinləri gözəl gülü canlı olaraq baxıb seyr edə biləcək.